Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində, mərkəzi yoldan 600 metr içəridə belə bir otaqlı həyət evi satılır. Bu evin çöldən görünüşüdür. Yəni görürsünüz ki, həyətdə naves qoyulub. Bura çöl qapısıdır. Daxil oluruq həyətə. Bura kombi aparatını qoymaq üçün yeridir. Yəni su sayğacıdır. Bura həyətidir. Yəni həyətin döşəməsi daşla döşənib. Bura sanitar qovşağıdır. Biz daxil olduq evə. Yəni bu bir otaqdır. Kombi sistem yerlər qoyulub. Döşəməsi laminatdır. Bu mətbəxidir. Sənəd bələdiyyənin qiymətlənmə kağızıdır. Start qiyməti 32.500 cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.